Vətəndaş müraciətlərinin statistikası. Ötən həftə nə qədər müraciət qeydə alındı? Yaşad fondunun dəstək tədbirləri davam edir. Ötən həftə kimlərə dəstək göstərildi? Uşaqların və valideynlərin marağına səbəb olan Bilim Bakı, Asan TV bu dəfə Astronomiya, Kosmos və Aviasiya Laboratoriyasının fəaliyyətini işıqlandırdı. Asan xidmət mərkəzlərində ən qısa vaxt ərzində hansı xidməti almısınız? Vətəndaş sorğusu Asan TV-də. Abadın dəstəyindən yararlanaraq biznesini genişləndirən Zərgər Asan TV-yə nələri danışdı? Yaxın bir neçə dəqiqə ərzində dövlət xidmətləri sahəsində baş verən yeniliklərdən, statistik göstəricilərdən daha ətraflı məlumatınız olacaq. İzləməyə davam eləyin. Yola saldığımız həftə ərzində Asan xidmət mərkəzlərinə 216.445 müraciət qeydə alındı. Asan kommunal mərkəzlərinə edilən müraciətlərin sayı isə 9.387 oldu. Ötən həftə səyyar Asan xidmət vasitəsi ilə isə 5.288 müraciət cavablandırıldı. 108 çağrı mərkəzinə edilən müraciət sayı isə təkcə ötən həftə ərzində 19.000-i ötdü. Yola saldığımız həftə ərzində vətəndaşlara 12.675 viza verildi. Asan ödəniş vasitəsi ilə isə 57.000-ə yaxın ödəniş həyata keçirildi. Asan xidmət mərkəzlərində ən qısa müddətdə aldığınız xidmət hansı olub? Sorğu keçirmişik, maraqlı alınıb. İzləyək. Bəs sizin ən tez vaxtda aldığınız xidmət hansı olub? Şərhlərdə yazın. Məktəbə qəbul. Köməkli eləyirlər. Bir dəqiqə. İnanın ki, bütün xidmətlər. Mən nə üçün müraciət eləmişəm, həmişə razı qalmışam. Demək olar hamısı, hər bir şey. Demək olar ki, hamısı. Hal-hazırda aldığım məşğul haqqında arayış xidmətidir. Yəni, ən qısa zamanda aldığım xidmət növü budur. İndi hal-hazırda prav aldım 5-10 dəqiqənin içində. Məşğul haqqında arayış olmuşam. 5 dəqiqə çəkməli, yəni. Son dəfə, yəni şəxsiyyət vəsiqəsini gəldim götürməyə. Yəni çox qısa zamanda həll oldu məsələn. Yaşad fondu müalicə və psixoloji dəstək xərclərinin ödənilməsi istiqaməti üzrə xidmətləri davam etdirir. Müharibə əlili sahib Əhmədova təyin olunan but çanaq oynağının total dəyişdirilməsi əməliyyatı icra olundu. Əməliyyatın icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin icbari tibbi sığorta üzrə xidmətlər zərfində yer almayan hissəsini Yaşad fondu qarşıladı. Eyni zamanda Yaşad fondu şəhidimiz Knyaz Orucovun anası Dürdanə Orucovanın əməliyyat xərclərinə dəstək oldu. Asan xidmət mərkəzlərinə gəlmə imkanı olmayanlar üçün də bütün şərait yaradılıb. Səyyar Asan xidmət avtobuslarının fəaliyyətini işıqlandırmışıq. Reportajımız bu dəfə Xudatdandır. Səyyar Asan xidmət avtobusu Xudat şəhərində sakinlərə mayın 1-dən xidmət göstərir. Mayın 30-una qədər davam edəcək səyyar xidmət sakinlərin işini daha da asanlaşdırıb. Gəldiyimizdə bəlkə bir 10 dəqiqəcə də olar. Yəni növbəmiz çatan kimi işimizi həll elədilər, çox sağ olsunlar. Asan xidmətdən çox razıyıq, çox rahat oldu valla. Körpə uşağına çətin idi, biraz şəxsiyyət almaq lazım idi. Mən buradan Qubaya getsəydim, ən azından saat yarım, 2 saat itirəcəkdim. Amma hal-hazırda yəni evimin qarşısındadır. Xidmətlərə daxildir şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi, ümumi vətəndaş pasportlarının verilməsi və dəyişdirilməsi, sürücülük vəsiqələrinin dəyişdirilməsi, əmək pensiyalarının təyin edilməsi, vətəndaş vəziyyəti haqqında dövlət qeydiyyatı, daşınmaz əmlakla bağlı əməliyyatların qeydiyyatı. Valideynlərin, xüsusən də azyaşlıların diqqətini çəkən Bilim Bakıdan danışacağıq. Bilim Bakı haqqında hər hansı məlumatınız yoxdursa, mütləq baxın, xüsusən də valideynlər. Astronomiya, Kosmos və Aviasiya Laboratoriyasında olmuşuq, azyaşlılara göstərilən xidmət yüksək səviyyədədir. 6-14 yaşlı şagirdlərin texnologiya, innovasiya, elm və sahibkarlıq sahəsində bilik və bacarıqlarına yönələn Bilim Bakı mərkəzindəyik. Bilim Bakı olaraq ümumiyyətlə əsas məqsədimiz uşaqların elmə, texnologiyaya olan marağını artırmaqdır. Burada müxtəlif laboratoriyalar var. Artıq uşaqlardan hər zaman soruşanda nə olacaqsınız? Daha çox hüquqşünas, həkim deyirlər. Burada artıq məsələn astronomiya otağından çıxanda uşaqlar astronom olmaq istəyərəm, astronavt olmaq istəyərəm deyirlər. Saturn haqqında geniş məlumat öyrəndim. Saturnun əslində bir yox, bir neçə halqası olduğunu öyrəndim. Bu çox maraqlı. Rəsimlər çəkib, kəsib ekib. Bilim Bakıda dərslər maraqlı, öyrənmək isə çox əyləncəlidir. Asan TV Abadla əməkdaşlıq edən Zərgərin qonağı oldu. Bu xidmətdən yararlanan Zərgər biznesini daha da genişləndirib. Gəlin görək, necə iş qurub.
8 il bundan qabaq, mart ayında təsadüfən bir zərgərdən eşitdim ki, belə bir qurum yaranıb, amma adı bilmirdim. Və mənə əlaqə nömrələri veriblər və mən asan xidmətə yaxınlaşdım. Xidmətin içində abadçılarla tanış oldum. Abadla başladıq əməkdaşlığına. Sözsüz abadın köməyi sənətkərə o qədər böyükdür ki, onu 1-2 dəqiqənin içində mən söyləyə bilmərəm. Yəni, çox vaxt lazımdır. Abad bizə tam məlumat verir, hansı ölkəyə, hansı bəzək əşya satılır. Missiyamız xidmətlərin təşkilində müasir innovativ texnologiyaların və metodların tətbiqi ilə vətəndaş məmnunluğuna nail olmaqdır. Asan TV-ni isə izləməyə davam edin.